Xəbər verildiyi kimi, Qarabağ ötən gün UEFA Çempionlar Liqasının təsnifat mərhələsinin cavab oyununda Polşa Lehinə 5-1 hesabı ilə qalib gələrək növbəti mərhələyə yüksəlib. Qarabağın baş məşqçisi Qurban Qurbanov oyundan sonra jurnalistlərə açıqlamasında millət vəkili Aqil Abbası yoxsun da gördüyünü və Qarlı Şuşada dağın başında onunla danışdığını deyib. O, maraqlı yoxu görməsini oyundan əvvəl Aqil Abbasın ona zəng getməməsi ilə əlaqələndirib. Maraqlıdır ki, millət vəkili Dilabbas bizim nöqtə mediyaya açıqlamasında eyni yuxunu özü də gördüyünü və yuxusunun çin olduğunu qeyd edib. Oyundan sonra mətbuat konfransına baxa bilməmişdim. Çox qəribə olsa da həmin gecə eyni yuxunu mən də görmüşəm. Görürəm ki, Ağdamdan əskərana, Xocalıdan Xankəndiyə keçib Şuşaya qalxırıq. Oyun başlayıb. Bizim müdafiəçimiz öz qapımıza top vurur. Əslində real oyunda da birinci gol elə müdafiəçinin səfindən oldu. Yuxudan hövlnaq durdum və tu ayıtdım. Səhər tezdən onu bir yenə komandamız üçün dua etdim. Oyunu izləyirdim. Baxdım ki, o dəqiqə gol vurdular. Fərqinə vardım ki, yoxum çeyn olub. Yenə də çoxlu dualar edib oyunu izləməkdə davam etdim. Baxdım ki, Qaraqov lexi parçalayıb keçdi. Deputat oyundan əvvəl Qurban Qurbanova sən getməmə səbəbini də açıqlayıb. Hər dəfə oyundan əvvəl və sonra Qurban Qurbanova sən gedirdim. Hətta uduzanda da sən gedib təsəllü vermişəm. Bakıda deyiləm, rayondayam. Bu dəfə Qurbanla danışa bilmədim. Bu dəfə özü oyundan sonra ilk dəfə mənimlə əlaqə saxladı təbrik etdi. Mən də ona göz aydınlığı verdim. Komandamız var olsun dedim. Qurbanam da, komandasına da qurban olum. Qurban təkcə Qarağəbəğə deyil, bütün Azərbaycanı təmsil edir. Onun da məni yuxuda görməsi maraqlıdır. Dünyada belə şeylər olur. Əsas odur ki, məni yuxuda görməyi düşərlik olub, amma yuxuda görməklə deyil. Komanda at kimi oynuyurdu. Əsil Qarağəbək atları idilər. Özü də yorulmadan 90 dəqiqə. Qarağəbəğə uğurlar arzulayıram, deyə Aqil Abbas əlavə edib.